Hamıya salam dostlar. Deməli vəziyyət belədir. Rəqsanə hələ də bizim dalımıza düşüb. Mən isə yol tapmağa çalışıram. Rəqsanə bizdən əl çəkmir. Keçən dəfə ilişib qaldığım yerə getməliyəm. Aha, hər şey tez eləmək lazımdır ki. O bizi izləyir. Zəhrimar oradadır. Rəşqə çıxdı. Mərdi Mazarın qızı. Bla, o nə idi? Qorxdu mu? Əl çək məndən. Şöpək qızı. Ha, yol tapdım. Tez ol. Tez ol. Dur, locked. What the fuck? What the fuck? Açar, açarı tapmalıyıq. Mərdi Mazarın qızardısa buradadır. Bla. Saat gələcək hardadırsa. Ana lan. Sen de varsa. Aha. Açarı tapdıq. İndi isə hardadır bu? Gəlsin bura, mənə sıxışdıra bilər. Görüm onu sonra. Nəsinə tüpürdüyüm. Səsi gəlir. Bla, gördünüz? Mən indi yenə fırlanıb gəlsəm, ona azdırmış olaram.
qamçı qızı qamçı. Özdə başı işləyir. Nədir? Kəsə yoldan falan çıxır, mənim ürəyimi tökür. Aha, tez ol. Tez ol, burada nəsə olmalıdır. Nəsə olmalıdır burada. Zəhləm getmiş, tez ol. İndi aşağı düşməliyəm, yəni gəlir o, tez ol. 100% harcısı buradadır. Gecikmək olmaz çünki o... Lənətə gəlmiş. Tez ol, tez ol, tez ol, tez ol. Bizi bil qafardadır. Bla! Qapının açılmağına baxın. Heç nə yoxdur. İkinci qapı var. Zəhrimar. Of, qan. Aha, indi... Oradadır görə. Gəlir. Yəqin yuxarı çıxmalıyıq. Tez ol, tez ol, tez ol! Tez ol! Kəsəfə burada sıxışdırdı məni. Kişi köpəyin qızı. What? Tez ol! Tez ol! Library key, mən bunu harada yazmalıyım. Gəlir o, tez ol! Aşağıdadır. Hissedirəm onu. Oooo! Qafaya nə oldu? Qafin yeri deyəsən. What? What? Heç nə yoxdur burdan? Eyniyim mən. Eyniyim. Ürəyim düşdü. Can vazza. Bax, bax, doyunca bax, sonra həssət qalacaqsan. Qoy bilə, yaxınlaşa ölə bilə. Ay, da oradan yeri yox idi, mən neyiniyim bəs? Tez ol. Mərdim azar ki, mərdim azar. Gəlir aşağıdadır. Burada heç nə eləmək olmur. Hər şeyi basıra bütün knopkaları basaq gələcək. Əllərini açıb. Aaaaaa!
Orada da manyakın kızı. Neyse yatan çıxarmışam yəqin. Knopka basmaq lazım idi. Sağ gələcək. Library zibil. Aha, yes. Yes, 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 kapatın. Kızım. Belə dostlar, bitər də olsa bu misiyanı başa vura bildim. Biraz özümə gəlim. Sağ olun. Görüşərik.